Sabahçılar olsun, ən hörmətli bizi izləyənlər. Hal-hazırda biz yəni yenə də bu Avropada oturan trollara qarşı xəyyam boltdur. Xəyyam bolt vəhşi belə gizlilərdir, başda xarabdır. Nə danışığın bilir, nə bir şeyin bilir. Hansı məhsəbə qulluq eləyir o xəyyam bolt bilinmir. Yəni bizim Azərbaycanımızda yenə deyirəm Cənab Prezident İlham Əliyevə bata bilmərsiniz. Başa düşdünüz, hələ xəyyamdır, ondan sonra nə bilim, Orduxandır, Tural Sadıqlıdır, Qənimət Zahiddir, hamımız tubarın yekəsiz. Başa düşdünüz, hamımız pidursuz, pidir. Bildin nə demək istəyir, hə? Zındır kimi başqa ölkələrə xidmət eləməyir, ha? Əgər bizim Azərbaycanımızda nəsə problem varsa, əlbəttə ki, təbii ki, bütün ölkələrdə problem var. Bütün dünyada problem var. Hələ siz də bizim ölkə başçısına kömək eləyin. Hansısa məmur, yəni korrupsiya, nə bilim, cinayətə edəndə o həmən ölkə başçısına çatdıraq onu ki, cənab prezident, bunu bu məmur belə eləyir, ya bu icra başçısı belə eləyir. Bu işdən, yəni bu işlərinə görə azad edir. Bu başqa məsələ. Yoxsa burdan gedginən otur günəm Avropada, nə bilim, nəslindən, kökündən, anından, bacından yasa gəlməyə, toya gəlməyə, bayrama gələ bilmək Azərbaycana. Elə ondansa gəl, ged otur günəm Azərbaycanda, Qobustandadır, nə ömürlükdə. Sən ömürlük oradan bura gələ bilməyəsən, bu 100%, yəni mən əmin ola bilərsən. Ona görə ki, siz çox şərəf və layiqətsiz hərəkətlər eləyirsiniz. Yəni, insanlardır, nisbi sakitçilik. Sabitlik, yəni ölkə başçı islahatlar da aparır ondan sonra yavaş-yavaş da, yəni günləri yenə deyirəm adam kişi olar, satqın olmaz, biz də əzab əziyyət çəkirik, biz də çətinçilik çəkirik. Bu yəni heç bir dövlətdə yəni asan iş yoxdur, sakinlərdir, əziyyət çəkirlər. Əsas bir sən nədir, əsas mən deməyim odur ki, bizim ölkə başçı cənab prezident İlham Əliyevə halal olsun ki, bizim Azərbaycanımızda nisbi sakitçilikdir. Başımıza bomba düşmür, başqa ölkələr kimi. Yəni bunları nəzərə almaq lazımdır. Şərəf və layiqət var, ha? Şərəf və layiqəti tapdalamaq lazımdır. Mən 5 il, 4 il Azərbaycan Respublikasının ordusunda xidmət eləmişəm. Yəni hərbiçi olmuşam. Əskərlikdə il yarım yəni xidmət eləmişəm. Mən bu dövlətin, yəni çörəyin yemişəm. Bu dövlətin, yəni mən deməyim odur ki, hərbiçi, yəni and içmişəm. Mən, bəli, İlham Əliyevin hakimiyyətində and içmişəm. Mən ona da xidmət eləməliyəm, ona da dəstək durmalıyam. İki də bu şərəfsizlər çıxıb ortaya, nə bilim, bu Əli İnsanov. Əli İnsanov. Dünənə kimi Heydər Əliyev, Heydər Əliyev. Allah rəhmət eləsin, ümumilidir Heydər Əliyev. Sən onun sahəsində, yəni, görmüşük də, qoxsaqqallar, qocalar danışır səndən də. Sən güa kim olmuşsan ki, indi hər yüz bir dəyə partiya yaradmışsınız, güa ki, hay belə oldu elə. Sən İlham Əli bıraxdırmadı içərdən, Əli insan olmadı mənə sözüm. Saxta dərmanları yizdirmirdin bu cəmaata. Hansı, yəni, hərəkəti və görə səni həbs elədilər. Düzgün yolda olmadın, cinayət elədin, düzgün, yəni qanunlar çərçivəsindən kənara çıxdın. Mən də deməyim günləri budur ki, deməyim budur ki, laf elə Əli Kərimli olsun. Əli Kərimli, sən ki o özünü tanımırsan ki, 92-də, 93-də Rəhim Qazıyev bir yerdə olanda kiminsə anabazların gözü yaşlı qalırdı, meyitləri gətirmək üçün bura. Pul istəyirdiniz, Əli Kərimlidir, Rəhim Qazıyevdir. Pul istəyirdiniz ki, hə, pul verin, sizin meydüzü gətirək verək. Həmin insanlarsınız da, indi başlamışsınız, haqq belə getdi, ədalət belə getdi. Bizim hələ haqq, ədalət də cənab İlham Əliyevdədir, hər bir şeyimiz. O cür nə daxili işlər nazirimiz var, Vilayət Eyvazov. Mən deməyəm odur ki, general leytinant Vilayət Eyvazov. Çox dəqiq, çox gözəl. Çox tərbiyəli, çox ondan sonra nə bilim, polisi həqiqətən də
millətin, xalqın yanında görür. Vilayət Eyvazov, cənab nazirimiz, daxil işlər naziri. Rayonumuzda, Neftçalamızda. Yəni, mən deməyim olur ki, gecə səhərə kimi hələ postpatrul ya fırlanır qəsəbədə, rayonda. İctimaiyyəti əsasımızı qoruyur. Əgər bizim ictimai əsasımızı bu polis qorumasa, bizim vəziyyətimiz çox acınacaqlı olar. Yanımı da bilmək istəsin. Heç kim, yenə deyirəm, polisin ünvanına zadına artıqsız danışmaq lazım deyil. Polis də hansı qanuna kənara çıxırsa, ona da qarşı tədbir görürlər. Hər bir insan, lap mülki insan ol qina. Cinayət elədin, qanundan kənara çıxdın, bəli, sən cəzalanmalısan. Bu da həmçin elə. İndi siz də mitiqlər başlamışsınız, bu Əli Kərimlidir, nə bilim, bu şərəfsizlər düşüblər ortaya. Bu Qurban Məmmədovdur, bu Firidon TV-dir, nəmdədir, haran şərəfsizidir. Bir qeyrət oğduraşdı. Mən Qurban Məmmədova deyirəm ki, sən çox cındır adamsan. Başa düşdün? Qurban Məmmədovadır mənim sözüm. Çox şərəfsiz adamsan. Başa düşdün? Sən Qurban Məmmədov mənim sözüm. Çox. Nə bilim? O çölə atılmış bəzi şərəfsiz, layiqətsiz insanlar var. Onlar səndən xətirli, hörmətlidir. Sən Qurban Məmmədov, Çurban Məmmədov, sənə Qurban Məmmədovdur. Yəni, mən deməyim odur ki, danışmağa çox sözlər var. Növbəti tərəfə, yəni, biz yenə çıxışlarımı eləyəndə bildirəcəm ki, millətə, xalqa demək istəyirəm ki, yəni, gəlin ölkə başçı cənab prezidentimizə kömək edək və onun yanında olaq on. İndi bəzi insanlar var ki, burada baxar bəlkə də deyər ki, nə bilim, bu... Girənlik eləyir, nəmnə qayırır, nəmni eləyir. Xeyr, girənlik deyil. Haqq ədalətlə deyil. Qocalardan, yaşlılardan, ondan sonra nə bilim, axsaqqallardan, hamısından maraqlanılan deyir, ay oğlum, ay başıva dönüm, bana mənə deyirlər. Yəni, mən bir jurnalist kimi müsahibə götürürəm, deyirəm, deyirlər ki, valla hamısını görmüşük, hələ yaxşı cənab prezidentdir, İlham Əliyevdir. Yəni, bu dəqiq, yəni, ictimaiyyətə də çatdıra bilərəm, bir deyə çəkiliş edib. Deyirlər. Yəni, çatdırırlar ki, cənab İlham Əliyevdən yaxşısı gələndir bu Azərbaycana, bu hakimiyyətə. Mən o, yəni, diqqətcə çatdırıb bildirirəm, demək istəyirəm sizə. Yəni, dəqiq biləsiniz, dəqiq xəbərdar olasınız. Mən sizə 100% yəni, deyirəm. Yəni, o uğraşlar, şərəfsizlər o Avropada oturanlar, bizim cənab naziri söhür, daxil işlər naziri. Sən əgər o söhürsən, sən mən də səyə söhürəm. Avropada oturanlardır. Sizin xəyyamı olsun, Rafael deyil, nəm kimdir, nəsidir. Bizim dövlət başçımızı söhür, dövlətimizi söhür, mən də sizi söhürəm. Beqeyrət sus, alçaq sus, anuzu, bacuzu, bar yoxuzu çölə atmış şərəfsizlər sus. Başa düşdün? Yəni, Hamin o xəyyamadır, ondan sonra Rafael Pribədir, qurban. Hamin, yəni, haqq qısabı var. Ham istəsə, sən təbii ki, mənə söhürsən, mən də səyə söhəcəm. Çatışdım. Burası da onlar sizi kimi, yəni çölə atılmışlara baş qoşmurlar. Onlar ali sabahlı, onlar gözəl düşüncəli nazirlərdir, ölkə başçımızdır. Bildin nə demək istəyirəm? Biz həmişə polisimizin yanındayıq, biz həmişə ölkə başçı cənab prezidentimizin yanındayıq və bundan sonra da onun yanında olacaq. Yaşasın İlham Əliyev cənabları. Şo, ağır olsun Avropa satqınlarına, şərəfsiz bir qeyrətlər.